Salam əziz şagirdlər və abituriyentlər. Bugünkü mövzumuz ikinci dərəcəli üzvlər. İkinci dərəcəli üzvlərdən təyin haqqında danışacağıq. İlk olaraq mövzumuzun adını qeyd eləyək. Təyin. Deməli dostlar, biz ötən dərs qeyd eləmişdik ki, cümlə üzvləri iki yerə bölünür. Baş üzvlər və ikinci dərəcəli üzvlər. Və baş üzvləri qeyd eləmişdik ki, habelə baş üzvlər cümlənin qrammatik əsası sayılır. Bunlar hansılar idi? Mübtəda və xəbər idi. Və demişdik ki, ikinci dərəcəli üzvlər isə təyin, tamamlıq və zərflik olacaq. Baxaq görək şagirdlər, təyin sualları hansılardır? Təyin ifadə vasitələri hansılardır? Təyinin suallarına gəldikdə dostlar, təyin ümumiyyətlə belə deyək də, aid olduğu əşyanın qabağına gələcək, onun əlamətini, sayını və s. bildirəcək. Görək təyinin sualları hansılardır? Necə? Nə cür, hansı, neçə, nə qədər və neçənci? Bu suallara cavab verəcək. Bəs yaxşı, görək təyinin ifadə vasitələri hansılardır? Dostlar, təyinin ifadə vasitələri. İlk olaraq, birinci növbədə suallara da baxsaq, görəcəyik ki, ilk olaraq sifət, ondan sonra say, işarə əvəzliyi, İşarə əvəzliyi, təyin əvəzliyi, təyin əvəzlik, feili sifət və feili sifət tərkibi, feili sifət və feili sifət tərkibi. Ondan sonra dostlar, ifadə ola biləcək sifətləşmiş isimlərlə. Baxın, biz mübtədanı öyrənəndə, tamamlığı öyrənəndə orada qeyd etmişdik ki, və ya xəbərdə olsun, isimləşmiş sifət, isimləşmiş say, isimləşmiş feili sifət. Burada isə əksinə deyəcəyik, sifətləşmiş isimlə. Sifətləşmiş isimlə. Ondan sonra dostlar, qoşmalı söz və ya söz birləşmələri. Qoşmalı söz və ya söz birləşmələri ilə. İsmi birləşmələrlə, ismi birləşmələrlə ifadə olunacaq. Dostlar, bir şeyi yadda saxlayın. Bura qeyd olaraq yazıram. Təyin, məstər, istər məstər tərkibi və yaxud ki, feili bağlama. Bunlarla ifadə oluna bilmir. Deməli, məstər, tərkib, bir də feili bağlama ilə ifadə oluna bilmir. Deməli, dostlar, məstər nə olur? Bunlarla ifadə oluna bilməyəcək. İndi gəlin bir-bir nümunələrdə baxaq görək. İfadə vasitələri ilə izahına diqqət yetirək. Deməli, ilk olaraq hər hansısa bir sifəti götürək. Deyirəm ki, məsələn, o ağıllı uşaqdır. O ağıllı uşaqdır. Kim o? O necə uşaqdır? Ağıllı uşaqdır. Təyin işarəsi dalğalı, dalğalıdır yəni. O ağıllı uşaqdır. Burada dostlar gördüyümüz kimi düzətmə sifətdir. Yəni nə ilə ifadə olundu? İfadə vasitəsi sifətdir. Və ya məsələn deyirəm ki, 5-ci sırada mən əyləşmişdim. Neçənci sırada əyləşmişdim? 5-ci sırada. Burada gördüyünüz kimi dostlar, 5-ci nədir? Sıra sayıdır. Sıra sayı. Ondan sonra baxaq işarə vəzinə. Biz bilirik ki, işarə vəzi hansılardır? O, bu, elə, belə, həmin. Deyirəm ki, məsələn, həmin hekayəni mən də eşitmişəm. Eşitmişəm. Hansı hekayəni? Həmin hekayəni. Baxın dostlar, oldu işarə əvəzliyi. Sonra dedik ki, dostlar, təyin əvəzliyi. Təyin əvəzliyi hansılardır? Hər, bütün, öz, filan, eyni. Məsələn, deyirəm ki, hər insan bunu edə bilməzdi. Hansı insan? Hər insan. Burada gördüyünüz kimi dostlar, nə olacaq? Təyin əvəzliyi olacaq. Orada yaddan çıxdı qeyd eləmək, ha belə sual əvəzliyi. Biz demişik ki, sual əvəzliyi dostlar,
bütün cümlə üzvləri ifadə vasitəsi ola biləcək. Bizim bayaq dediyimiz o təyinin sualları ki var idi. Necə, nə cür, hansı, neçə, nə qədər, neçənci. Onlar dostlar sual əvəzli idi və dolayısıyla da təyinin ifadə vasitəsi ola biləcək. Məsələn deyirəm ki, sən hansı rayonda yaşayırsan? Və təbii ki, sual əvəzliyi varsa, o cümlənin sonunda sual işarəsi olur. Çünki o cümlə sual cümləsi. Baxın, burada hansı sözü sifətin sualıdır və bilirik ki, bir sual əvəzində sual vermək olmur. Ona görə bu nə olacaq dostlar? İfadə vasitəsi kimi sual əvəzliyi və cümlə üzvü kimi təyin olacaq. Və ya məsələn deyirəm ki, sənə nə qədər, məsələn deyək ki, sənə nə qədər kitab lazımdır. Burada gördüyünüz kimi dostlar, nə qədər sayın sualıdır və cümlə üzvü kimi nə olacaq? Təyin olacaq. Ondan sonra dostlar, feil sifət, dedik ki, feil sifət və feil sifət tərkibi. Məsələn, deyirəm ki, çıxış edən uşaq bizim qonşumuzdur. Kim uşaq, hansı uşaq çıxış edən? Biz demişik ki, olmaq, etmək, bilmək, bunlar özünə əvvəl gələn sözlə bir yerdə söz birləşməsi sayılmır. İkisi bir yerdə bir söz sayılır. Bu feili sifətdir, tərkib deyil. Feili sifət. Hansı uşaq çıxış edən? İndi məsələn, mən desəydim ki, tədbirdə çıxış edən və ya hal-hazırda çıxış edən desəydim, yəni qabağına bir dənə də əlavə söz qoysaydım, deyəcək desəydim ki, tədbirdə çıxış edən uşaq bizim qonşumuzdur, artıq bu olacaq idi feili sifət tərkibi. İndi gəldik dostlar, sifətləşmiş isim. Buna attributivləşmiş isim də deyilir dostlar. Yəni testlərdə bu sözü eşidə bilərsiniz, görə bilərsiniz daha doğrusu. Sifətləşmiş isim. Bu əslində dostlar yeni bir şey deyil. Biz bunu adlı halda demişik, biz bunu isimdə demişik ki, bəzi material bildirən isimlər ki var, buna öz aramızda belə deyirik. Bu isimlər yeri gələndə, yəni material bildirdiyinə görə, başqa bir əşyanın qabağına gəlib onun əlamətini bildirə bilirdi. Məsələn, bunlar hansılar idi? Taxta, dəmir, qızıl, gümüş, mis, beton və məsələn, deyək ki, daş və s. Məsələn, taxta, qaşıq, dəmir, qazan, qızıl üzük. Baxın burada necə qaşıq, necə qazan, necə üzük deyə sual veririk. Nitq hissəsi olaraq yenə isimdir. Öz isimliyindən öz nitq hissəsi funksiyasını heç bir şey itirməyib. Nitq hissəsi olaraq yenə isimdir. Sadəcə olaraq cümlə üzvü kimi təyin olur. Çünki burada sifətin xüsusiyyətlərini daşıyır. Əşyanın aid olduğu. Qarşısında gələn əşyanın əlamətini bildirdiyinə görə nə olacaq? Burada təyin olacaq cümlə üzvü kimi. Ondan sonra dostlar dedik ki, qoşmalı sözlər və qoşmalı ismi birləşmələr. Məsələn, deyirəm ki, sənin kimi dost tapmaram. Baxın, əşyanın qarşısında gəldiyi görə əşyanın əlamətini bildirir. Necə dost tapmaram? Sənin kimi dost tapmaram. Bu nə olur dostlar? Qoşmalı söz və ya qoşmalı söz birləşməsi. Deyirəm ki, sənin dostun kimi birini axtarıram. Necə birini axtarıram? Sənin dostun kimi. Bu da oldu dostlar nə? Qoşmalı ismi birləşmə. Qoşmalı ismi birləşmə. Bu da oldu qoşmalı söz.
Qoşmalı söz. Bir də dostlar, ismi birləşmələr ayrıca qoşmasız da cümlə özvü kimi təyin ola bilirlər. Yazıdasa biz bunu ismi birləşmələrin sintaktik təhlilində ismi birləşmələr hansı cümlə üzvü olur? O mövzuda bunu işləmişdik. Ancaq yenə xatırladaq. Məsələn, demişdik ki, onun qardaşı Tural mənə xəbər verdi. Kim? Tural. Hansı Tural? Onun qardaşı Tural. Deməli, baxın, dostlar, ismi birləşmədir. Asıl tərəfi müəyyən yiyəlik, əsas tərəfi mənsubiyyət şəkilçisinə əmələ gələn nədir bu? İsmi birləşmədir. Və ya məsələn deyirəm ki, belə bir misal vermişdik ki, məktəb və yaxud da ki, sinif rəhbərimiz Elşən müəllim bizi salamladı. Kim? Elşən müəllim. Hansı Elşən müəllim? Sinif rəhbərimiz Elşən müəllim. Gördünüz mü dostlar, burada yenə nə olacaq? İsmi birləşmə olmuş olacaq. Deməli dostlar, təyinin ifadə vasitələri bunlar oldu. Təyin də yenə mübtəda və xəbərdə olduğu kimi quruluşca iki yerə bölünəcək. Sadə və mürəkkəb olacaq. Sadələr yalnızca əsas nitq hissələri, qoşmalı sözlər, mürəkkəblər isə ismi birləşmələr, feili sifət tərkibi və qoşmalı söz birləşmələr. Bir daha qeyd edək, göz önündə olsun. Göz yaddaşı yaxşı şeydir, daha yadda qalır, gözlə görəndə. Deməli, deyirik ki, quruluşca sadə və mürəkkəb. Sadələr hansılar oldu? Sifət, say, əvəzliyin növləri, daha mısın bir-bir yazmıram. Ondan sonra feili sifət, ondan sonra qoşmalı söz, sifətləşmiş isimlər, mürəkkəbə isə dostlar, qoşmalı söz birləşməsi, qoşmalı söz birləşməsi, ondan sonra ismi birləşmələr və feili sifət tərkibi. Dostlar, bir şey yaddan çıxarmışam ifadə vasitəsi kimi. Yer zərfi də cümlə özü kimi təyin ola bilir. Məsələn, deyirəm ki, yuxarı mərtəbədə səslər gəlir. Yuxarı mərtəbədən səslər gəlirdi. Hansı mərtəbədən? Yuxarı mərtəbədən. Gördüyünüz kimi, dostlar, bu da nə olacaq? Yer zərfidir və ifadə vasitəsi, cümlə özü kimi təyindir, ifadə vasitəsi kimi isə yer zərfidir. Dostlar, bizim təyin mövzumuz bu qədər. Növbəti dərsimizdə görüşənə dək hələlik sağ olun.